Son zamanlar Bakı şəhərinin bir sıra rayonlarında özlərini Səhiyyə Nazirliyinin Azərbaycan Respublikası Gigiyena və Sanitariya Xidməti İdarəsinin əməkdaşları kimi təqdim edən bəzi şəxslər tərəfindən sahibkarlıq subyektlərinə yoxlamaların və əsassız dezinfeksiya işlərinin aparılması, sanitar gigiyena qaydalarının pozulmasına görə cərimə edilməsi təhdidləri kimi neqativ hallara rast gəlinir. Qeyd edək ki, Səhiyyə Nazirliyinin tabeliyində Azərbaycan Respublikası Gigiyena və Sanitariya Xidməti İdarəsi adlı qurum mövcud deyil və o qurumun təqdim etdiyi blanklarda Nazirliyin adından əsassız şəkildə istifadə edilir. Səhiyyə Nazirliyinin təsdiq olunan əsas nəməsinə uyğun olaraq, Respublika üzrə yoluxucu xəstəliklərin profilaktikası sayəsində dezinfeksiya tədbirləri, Nazirliyin Respublika Gigiyena və Epidemiologiya Mərkəzi, onun Bakı Şəhər Dezinfeksiya Rayon Gigiyena və Epidemiologiya Mərkəzləri, həmçinin rayon şəhər dezinfeksiya idarələri tərəfindən həyata keçirilir.